Yer kurslarında iştirakçılar ölkədən və şəhərdən asılı olaraq ailə yanında və ya universitet yataqxanasında qalır. Məsələn, ABŞ-da yay kurslarında iştirak edən tələbələr universitet kampuslarında həyata keçirən kurslarda iştirak edir və universitetin yataqxanasında qalma imkanı əldə edir. O universitetin kampusunda iştirak edən tələbələr eyni zamanda universitetin bütün imkanlarından istifadə etmək fürsəti əldə edir. Bu da kitabxana, havuz olsun, internet laboratoriyası olsun, bu kimi imkanlardan istifadə edə bilir. Əsasən, dil kursu şəklində həyata keçirlərsə və universitet kampusu şəklində həyata keçirlərsə, yaşayış yeri olaraq ailə və ya yataqxana təklif olunur.